short, the world is wide. I want to make some memories. Əsenlik olsun millət. Bugün Sidneydəyik. Sizə çox qısa, çox da qısa olmayacaq, amma 10-15 dəqiqəlik bir video hazırlayacağım. Ümid edirəm ki, bu Sidney turumuzu siz də bəyənərsiniz. Xoş seyirlər. Deməli belə, burası Sidney metrosudur. Sidney metrosu Melbourne metrosundan fərqli olaraq daha maraqlı və daha zəngin və daha görünüşlüdür. Çünki Sidneydə Melbourne-dakı qədər tramvay xəttləri olmadığı üçün anladığım qədərilə investisiyanın böyük qismini metroya qoyublar. Gördüyünüz kimi hədsiz böyük, kəhkəşanlı və möhtəşəm, necə deyərlər, piece of art deyə biləcəyimiz bir yerdir. Burada turniketlərdən keçmək üçün ya xüsusi bir kart lazımdır, hansı ki Bakı metro kartı kimi və yaxud da birbaşa bank kartınızla o tap payment dediyiniz o ödəmə üsulu ilə keçə bilərsiniz, heç bir problem yoxdur. Bizi izləmək. Gördüyünüz kimi metro bu formatdadır. İndi metronun için göstərəcək sizə və həmçinin bunu da deyim ki, Sidney aeroportundan, yəni aeroportun içindən birbaşa metro stansiyası şəhərə gəlir. Metro stansiyası var və bu şəhərə gəlir. Deməli, girəndə də təp eləyirsən, çıxanda da təp eləyirsən. Görək, çıxanda təp eləməlisən ki, bilək konkret olaraq nə qədər pul çıxıb. Görək. Baxırıq. Nədən maraqlıdır. $1. Bircə dollar pul çıxdı. Deməli, belə bir məsələ var. Melbourne'lar Sidneyliləri, Sidneylilər də Melbourne'ları çox sevmir. Niyə? İzah edeyim. Çünki ətrafdan da gördüyünüz kimi Sidney çox izdihamlı bir şəhərdir. Hər kəs işləyir, hər kəs bir yerlərə qaçmağa çalışır, daha belə klassik geyimdə. Amma Melbourne-a getsəz, Melbourne daha çox rayon tipli bir yerdir. Daha casual geyimdə, daha salaş geyimdə, daha rahat insanlar görə bilərsiniz. Ona görə Melbourne-lar qınıyır ki, bu qədər də özünüzü sıxmayın. Sidneylilər də Melbourne-ları qınıyır ki, həyatı bu qədər boş vermir. Deməli, bu gördüyünüz məşhur Sidney Harbour Bridge-dir, yəni Sidney körpüsüdür. Görüntüsü biraz sizə İstanbulu xatırlada bilər. Körpü 1923-cü ildə tikilməyə başlayıb və 1932-ci ildə, yəni 9 il sonra tikinti prosesi başa çatıb. Tikintidə 1400 nəfər iştirak edib və onların 16-sı təəssüf ki, bu prosesdə həyatını itirib. Körpünün uzunluğu 1149 metr, hündürlüyü isə 134 metrdir. Deməli, körpüyə Asılqan ləqəbi verilib, çünki körpü şəhərin mərkəzi ilə şimal sahilini birləşdirir. Dünyanın ən böyük polad tağlı körpüsüdür, çünki tikintisində 56.000 ton poladdan istifadə olunub. Körpünün içində 8 dənə maşın zolağı, 2 dənə dəmir yol xətti, 1 dənə peşəxod, 1 dənə də velosiped xətti var. Turistlərin gördüyü ən böyük fəaliyyətlərdən biri də o körpünün o tağına dırmaşmaqdır. Çünki o tağa dırmaşdığınız zaman şəhərin ən əsas yerləri, məsələn, Opera House-dur, digər mərkəzi bölgələrin hamısı çox rahatçılıqla görünür və əminliklə deyirəm, möhtəşəm görüntüsü var. Mən deyə bilmərəm, biz ora dırmaşa biləcəyik, yoxsa yox. Amma siz gəlsəz ora mütləq dırmaşın deyərəm. Və Sidney yeni ili çox möhtəşəm keçirən ölkələrdən biridir və o atəşfəşanlıq şousunun mərkəzlərindən biri də elə bu körpüdür. Hava tam olaraq Nuru Bilge Ceylan filmlərini xatırladır. Çox süskünlü, melanxolik bir hava var. Və arxamda da gördüyünüz o məşhur Sidneyin
ikonik simvollarından birincisi, nəinki Sidney, hətta Avstraliyanın o məşhur Sydney Opera House. Bir incisi. 1959-cu ildə tikilməyə başlayıb, çox çətin bir mühəndislik prosesindən keçib və 1973-cü ildə fəaliyyəti başa çatıb. Açılışında şəxsən İngiltərə Kralı 2-ci Elizabet iştirak edib. Gördüyünüz kimi yelkən qabıqlar formasındadır o gördüyünüz panellər və panellərin materialı betondan ibarətdir. Və əsas məlumat olaraq da sizə bunu verim ki, 2007-ci ildə bu Sydney Opera House dünya irsi siyahısına daxil olur. Dizayn isə məşhur, adını bilmədiyim o Danimarkalı mühəndis tərəfindən verilib. Araşdırmaq istəsəz, biraz dərin araşdıra bilərsiniz. O mühəndislik prosesi maraqlıdır. Nə qədər çətin keçdiyini, nə qədər əngəlləri atlatdıqlarını öyrənə bilərsiniz. Bilirsiniz də, mən bir Bakı vəkili, Bakı sevgilisi, Bakıya aid ola biləcək hər şeyə müdaxilə hiss edirəm özümü. Amma lütfən mənə ciddi cavab verin. Bu bizim ən son açılmış dəniz malı oxşamırmı? Bunu rəqdə verərsən belə. No. Bunu içərisini deyə bilmərəm. Amma doğrudan da çöl görüntüsü belə wow, dəhşətül vəhşət, gördüm, çox xoşbəxt oldum, deyilə biləcəkdimi? Bəlkə də bu adamına görə dəyişir. Amma məsəl üçün bu körpü bir başyapıtdır yəni, bəyənərsən bunu. Ya da hər yerdə yoxdur. Ona görə körpü. Körpü çox möhtəşəmdir, həqiqətən. Bu amma mənə o qədər vahiməli gəlmədi. İndi onun tərəfini çəkib sizə göstərərik. Gəl. Getdik. Mən görüntünü çox sevdim açıqcası. Arxada park var. Bu tərəfi Opera House-dur, bu tərəfi okeandır. Körfəzdir deyək, yaxşı, okean deməyək. Mənə İstanbul şəhər olaraq çox sevdiyim üçün və İstanbulu xatırlatdığı üçün yenə də vurğulayıram. Şəhərin bu qismini çox sevirəm. Belə çox da yay insanı olmadığım üçün Sidneyin gələcək videolarımızda da göstərəcəyik. Sidneyin maraqlı çimərli sahilləri var, çox maraqlı çimərli sahilləri var. Amma mən çox yay insanı olmadığım üçün təkrarən deyirəm, oralar o qədər də maraqlı deyil. Yəni görüb bir dəfə görürəm, bəs eləyir. Amma şəhərin bu hissəsinin görüntüsünün möhtəşəmliyini Melbourne-da tapa bilməz. Bunu qətiyyətlə deyirəm. Və o möhtəşəm park. Deməli, bura Royal Botanic Garden-dır. Anladığım qədərilə Avstraliyanın həmən bütün şəhərlərində Royal Botanic Garden var. Bizim Dayı fikrimi yayındırdı. Azərbaycandakı park anlayışından fərqli olaraq buradakı parklarda çəmənlik və ağaclar var və siz o çəmənliklərdə otura bilirsiniz. Bizim Melbourne-dakı Royal Botanic Garden düz evimizin yanındadır. Yəni rahatçılıqla 5 dəqiqəlik məsafədə gedə bilirik. Düşünürəm ki, Melbourne-dakı Royal Botanic Garden buradakına nəzərən daha qəşəngdir. Ağaclar olaraq, bitki növləri olaraq, ağac növlərinin çeşidliliyinin çoxluğu olaraq. Amma buradakı Royal Botanic Garden-dan birbaşa baxdığımız mənzərə isə əvəz olunmazdı həqiqətən. Sizə biraz da suyu göstərmək istəyirik. Bu körfəzdəki su hədsiz təmizdir və çox möhtəşəmdir. Bu sahildən biraz dibi görünür. Bilmirəm videodan o görünür yoxsa yox. Amma çox maraqlıdır. Yəni çox möhtəşəmdir. Əvvəllər dənizdən, okeanlardan, sulardan çox qorxurdum, böyük sulardan yəni. Amma Avstraliyaya gələndən sonra qorxularımla, bir çox qorxularımla üzləşdiyim kimi bu qorxumla da üzləşdim və hal-hazırda dənizi çox sevirəm. Yəni baxmağı sevirəm, çimməyi, amma hələ də biraz qorxuram. Çünki burada Avstraliya sahillərində o köpək balıqları çox tez daha doğrusu gəlib gedirlər və ataklar çox baş verib. Ona görə bu məni biraz qorxudur. Amma belə möhtəşəmdir.
Güya ki çıxıb başqa yerə getmək istəyirdik, amma yağışa tutulduq. Çox qəşəng yağış yağır və möhtəşəm görüntü var hal-hazırda qarşımızda. Bura düz Opera House-un altıdır, tunel kimi bir yerdir və açılan mənzərə.不敢确定你是不是我的唯一，我把说一直坚持也出现危机，到最后心的都消息的没踪影，不敢坚持连我会的话没有半句，因为外界因素害怕不敢联系。你说你跨。Düşünün ki, belə bir mənzərə var və siz bu evdə yaşayırsınız. Və birbaşa o mənzərəni görürsünüz. Bura körpünün o birisi tayıdır və bu görüntünün daha yaxşı versiyasını görmək üçün başqa bir yerə gedirik. Hansı ki adını gedəndə deyəcəm, narahat olmayın. Necə də möhtəşəm görüntü var. Bura Barry's Bay Lookout gedir. Hal-hazırda gördüyünüz Berry körfəzidir və çox möhtəşəm görüntüsü var. Körpünün bu tayıdır. Bayaq Sydney Opera House tərəfdəydi. Yəqin ki, görə bilirsiniz onun Sydney Opera House-un baş hissəsini. İndi isə həmin körpünün bu tərəfindəyik. Düşünün ki, bu mənzərəni görən evdə yaşayırsınız. Məsələn, orada. Və yaxud da onu da keçirəm. Bu mənzərəni görən ikinci bir evdə yaşayırsınız, hansı ki düz meşənin içində orada. Bax. Tam olaraq orada. Və çox möhtəşəmdir həqiqətən. Videolarımın birində demişdim ki, Sydney gözəl şəhərdir, amma mənə bir dəfə getmək bəs elədi. Fikrimi dəyişirəm. Sydney sadəcə gözəl şəhər deyil, mən eyni zamanda bura köçmək də istəyirəm gələcəkdə. Hər getdiyimiz yerə köçmək istəyirik. Tazmaniya gedirik, ora köçmək istəyirik. Sydney gəlirik, bura köçmək istəyirik. Avstraliyanın təbiəti həqiqətən heyran edicidir, füsunkardır. Bəlkə də Melbourne-a çox alışmışam deyə mənə qeyri-adi gəlmir. Əslində Melbourne-un özünün də fərqli təbiəti var. Sevirəm onların da təbiətini. Amma Sydney bir şəhər kimi, yəni şəhər tipli yerdə yaşamağı sevirsinizsə həqiqətən, Sydney tam olaraq oranın özüdür. Məncə buradan qayıdandan sonra Melbourne ilk 3-4 gündə bizə sıxıcı və rəngsiz gələcək. Çünki doğrudan da yapıtlardır. Bayaq ümidə deyirəm ki, məncə Melbourne-u biraz təsadüfi çəkib, daha doğrusu təsadüfi ərsəyə gətiriblər. Elə şəhər olsun deyə Basman Mədinə gəldi. Tikiblər, bir-birinə çox oxşuyur. Evlər olsun, binalar olsun, belə infrastruktur yoxdur. Onun üçün Sydney məncə... Sydney amma daha şəhər tiplidir, düzdür, infrastrukturu da başqadır. Körfəz ən gözəllik verən Sydney-yə körfəzdir də. Necə ki, İstanbulun o körfəzi ona gözəllik verirsə, Sydney-yə də həmçinin o gözəlliyi verən, şəhər qurmağa, o yaradıcılığa, necə deyək, nə verir? İlhamı verən odur. Həm də Sydney Avstraliyanı ayaqda saxlayan birinci şəhərdir də. İstər ekonomik cəhətdən, istər turistik, hər cürə bura möhtəşəm yerdir. Bəlkə bir gün biz də köçərik bura. O da məşhur ACU Universitetidir. İndi görürəm onu. Nəysə, növbəti səhnələrdə görüşmək üzrə. Deməli, Sydney öz çimərlik sahilləri ilə məşhurdur. Bura Manly Beach deyilən yerdir. Çox qəşəng görüntüsü var açıqcası. O qayalıqların başında evlər var. İndi görəcəksiniz birazdan. Elə o tərəfdə də həmçinin və sahil möhtəşəmdir. Yəni mən Melbourne-da belə qəşəng çimərlik görməmişəm açıqcası. Düşünün ki, o evlərin birində yaşayırsınız. Yenə də düşünün. Düşünməkdən zərər gəlməz.
Deməli, demişdim ki, dənizə girməkdən qorxum var, amma mən qorxumun üstünə gedib o dənizə girdim. Dəniz deyil də, okeandır, bunu da deyim. Çox möhtəşəm idi. Yenə verdiyin sözü tutmuş oldun. Dənizə girmədin, amma okeana girdin. Yəni, Xəzər dənizindən çox duzludur, gözlərimi yandırdı. Amma o dənizə girib o qumun üstündə yatandan sonra başa düşdüm ki, insanlar burada niyə xoşbəxtdir. Günəş var, dəniz var, qum var. Natural şəkildə serotonin hormonun 1-10 qalxdı yəni burada. Çox möhtəşəm idi, çox xoşum gəldi. İndi də gəlmişik Yunan restoranına. Aura çox möhtəşəmdir. Ümumiyyətlə Yunan atmosferini bəyənirəm. Milli Yunan yeməyi olan Souvlakini sifariş eləmişik, gözləyirik gəlsin. Pivəmi də almışam yanıma, yayın dadını çıxardıram. Sadəcə bunu deyə bilərəm, möhtəşəm. Tərpənmə. Nə çəkirsən? Bura Blue Mountains'dir, Sydney'də. Çox möhtəşəm bir görüntü var burada. Dağlardan ibarətdir. 3 əsas nöqtə var. Biz onlardan birincisindəyik hal-hazırda. Səhv eləmirəmsə orada evlər belə var hətta orada görürəm nəsə. Bilmirəm kameraya düşür yoxsa yox. Amma bu qayalıqlar falan çox möhtəşəmdir. Dənizin yanında dağlarında öz yeri var. Gedək o qismə təqə. Blue Mountains'in maraqlı bölgələrindən birindəyik. Burada şəlalə görünür. O şəlalənin adətən möhtəşəm görüntüsü var. Biz həmişə təbiətlə bağlı bir yerlərə gedəndə Victoria'da, Melbourne'da falan. Sadət dedi ki, məni dedikdə qədər gözəllikdə bir şey görməmişəm, amma məncə bu dəfə Sadət wow deyəcəyik. Orada da dırmaşma var, məncə biz orada gedə bilərik və dağların bu bir səhiyyə görürüz. Mən də həqiqətən çox heyran oldum və yalan deyim. Və insanların orada evləri var, orada yaşayır. Nəticədə videonun çox hissəsində dedim, düşünün orada yaşayırsınız. Bu videoda deyirəm, düşünün orada yaşayırsınız. Seçimi siz eləyərsiniz artıq o məşhur okean kənarında mı, yoxsa bu belə mənzərəli bir yerdə mi? Salam gənclər. Baxım görüntüsünü çıxır orada. Hə. Çıxarmış. Bunlar gəldi indi həmin dağın başqa bir yerdən görünən mənzərəsinə. Təxmin edirəm ki, biz o dağın arxa tərəfindəydik. O kanata da minməyi çox istəyirəm. İndi baxacağım görürəm necə minir. Ona minək gəlmişkən. Məncə çox möhtəşəm. Yenə də qoyuram, çox möhtəşəm. Növbəti videoda gedib araşdıracağım, görüm bu Mountains haqqında hər hansı bir tarixi mənbə varmı? Tarix deyəndə ki, nə tarixdir? Yəni insanlığın yarandığı yerlərdən biridir böyük ehtimalla, çünki çox qədimdir. Amma bunların adını niyə Blue Mountain deyə bir sual gəldi Sadətdən. Onun cavabını tapmaya çalışdım, amma internet tutmadı. İnternetin tutduğu yerdə bunun cavabını axtaracağım. Danış. Hal-hazırda Dilophosaurus'un qabağındayıq. Çox qorxulu görsənir. Nəysə, gəlmişik Blue Mountains'in məncə ən maraqlı yerinə. Deməli, burada dağların arasında kanatla qalxmaq olur.
və yaxud da gəzərək də çıxa bilərsiniz və yaxud da o nədir şeyin adı? İçəri şəhərdə səni qaldırır yuxarı. Nəysə, onun adını mən yadımdan çıxardım. Funikulyor. Hə? Funikulyor. Funikulyor. Elə bir şey, o da var, o da qaldırır. Kanat və funikulyor Eyni arasındakı şeydir fərq. ki, yox, kanat ipin üstündə gedən var. Bir də elə qalxan var, railway ilə qalxan var. Əmri yol kimi qalxan var. Boş bir qurğudur ki, bizi ayağımızı yerdən kəsərək təkərlər üzərində gəzdirəcək. Maraqlı bir səhət olacağını düşünürəm. Burada da Trinazavr. Nədir bu? T-Rex yəni qısaca. Burada bir ədəd yumurtasının dağları uğranmış dinozavr görürsünüz. Əsəbli bir xeyli. Görürsən, həqiqətən belə heyvanlar yaşayır. Ya bu dinozavrlar realdır, yoxsa deyil. Bütün elm alimlər gəlib mənə niyə cavab verir? Ötəvləyinə, dinozavr, burada nətər sən bunları real görə bilmirsən? Amma ola bilər də. Bu bir teorem də ola bilər. Deməli, bayaq saydığım atraksiyonlardan birinə minmək istədik. Sadəcə Sidney gəzintimiz üçün ayırdığımız büdcəmizin sonuna gəldik. Təəssüf ki, Axır ki. biraz qalıb. Onunla da qayıdış yolumuz daha maraqlı eləmək adına saxlayırıq. Ona görə ona minməməyə qərar verdik. Buralarda bir yerlərdə onun YouTube'dan zaten videosunu tapıb qoyarıq üçün sizə də maraqlı olsun. İndi bu mountain'dan bu qədər. Qəzəcə bir şey qalmadı. Bütün bu kamplara baxdıq. Bütün viewlara, yəni o dağların hər tərəfindən gördük. İndi gedirik şəhər yoluna, mərkəz yoluna. Bugün axşam 7-də Sidneydəki Azərbaycanlılarla ünvanlı görüşümüz var. İnanıram ki, maraqlı olacaq. Sabah da yola düşəcəyik. Getdik.